Gömrücülərə və taxıl böcəklərinə qarşı Qazax və Tovuz rayonlarında mübarizə tədbirləri həyata keçirilir. 450 hektardan artıq ərazidə taxıl əkmiş Tovuzlu fermer Aslan Aslanovun sözlərinə görə, havaların isti keçməsi, qarın yağmaması taxıl zəmilərində taxıl böcəklərinin və gömrücülərin artmasına səbəb olub. Lakin rayonun bitki mühafizə mərkəzlərinin əməkdaşlarının vaxtında gördükləri tədbirlər nəticəsində yaranmış problem aradan qalxıb. Sahələrdə gömrücülərə və taxıl böcəklərinə qarşı aparılan tədbirlər nəticəsində ziyan vericilər məhv edilib. 450 hektardan çox illəri toxumçuluq taxıl səpmişik. Super elitdir. Yəni toxum məqsədli səpmişik ki, respublikada toxumla bağlı problemlərə bizim də köməyimiz olsun. Bu 3 ay ərzində qarla bağlı, yağışla bağlı ziyan vericilərimiz artmışdır. Tovuz rayon bitki mühafizə mərkəzinin əməkdaşları fermerləri gəmricilərə qarşı hazırlanmış dərmanlarla təmin edirlər. Gəmricilərə qarşı biz hal-hazırda mübarizə tədbirlərimizi aparırıq. Evet, taxıl əkilmişlər, dənli taxıl bitkiləri əkilmiş sahələrdə 60-70% gəmricilərə və taxıl böcəyinə qarşı bizi Tovuz rayonun bitki mühafizə mərkəzinin əməkdaşları tərəfindən mübarizələrimizi başa çatdırmışıq. Qeyd edək ki, artıq Tovuz rayonunda 70%-dən çox əkin sahəsində ziyan vericilərə qarşı mübarizə tədbirləri aparılıb və hazırda bu cür tədbirlər davam etdirilir. Jalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Tovuz.